Paşinyan generallara söz verdi. 44 günlük müharibə ilə bağlı istintaq aparılmayacaq. Nikol Paşinyan vəd edib ki, o, hakimiyyətdə olduğu müddətdə 44 günlük müharibə ilə bağlı heç bir istintaq komissiyası yaradılmayacaq. Heç bir araşdırma aparılmayacaq. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Ermənistanın baş naziri bu vədini zabit heyətinə silahlı qüvvələrin baş qərargahına, yəni rəisin, Artak Davtyanın təqdimatı zamanı çatdırıb. Hərbçilərə deyilib ki, onlar rahat olsunlar. Davtyanın rəhbərliyi ilə müharibə vaxtı buraxılmış səhvlərin aradan qaldırılması istiqamətində birgə çalışsınlar. Ancaq erməni mətbuatının yazdığına görə, generalitetin əhəmiyyətli hissəsi hələlik əvvəlki mövqeyində qalır. Qeyd edək ki, fevralın 25-də baş qərargah Paşinyanın istifası tələbi ilə çıxış etmişdi. Heç şübhəsiz, generallar 44 günlük məğlubiyyətə görə Paşinyanın onları cəzalandıracağından ehtiyatlanır. Baş nazir isə istintaqın olmayacağı vədini verməklə qiyamçılara qoşulan ordu komandanlığını neytrallaşdırmaq istəyir.